Dünyada koronavirüsten sağalanların sayı 165 bin nəfəri keçib. Bu barədə Gazeta.ru rəsmi mənbələrə istinadən məlumat yayıb. Pandemiyaya dünyada yoluxma hallarının sayı isə 785 mini keçib. Xəstəlikdən dünyasını dəyişənlər isə 37.820 nəfərdir. Hatırladık ki, 2019-cu il dekabrın 31-də Çin hökuməti Wuhan şəhərində pnimoniyanın sürətlə yayılmağa başladığını açıqlayıb. Yeni tip koronavirusa rəsmi olaraq COVID-19 adı verilib. Martın 11-də Ümumdünya Səhiyyə Təşkilatı yeni tip koronavirusun yayılmasını pandemiya elan edib.